Kanalıma və video xoş gəlmisiniz. Mən bu gün dedim biraz bu bir vlog çəkeyim. Sizə aldıqlarımı göstərdim. Belə biraz bir dəfə qısa video çəkmişəm bunlardan. Bu video belə göstərəm. Bu 4 dənə üst geyimə 20 manat vermişəm. Bunu özüm üçün almışam. Mesela açım göstərdim. Bu da belə qısa əvəzidir, belə üst geyimidir. Baxın, materialına baxın, nə boydadır. Belə ölçü sandıq idi, amma belə mən bilmədim ki, balaca gəlir, amma yaxşı gəldi. Bu da üst geyimidir. Bu da bunu ikinci dəfə, artıq bu iki dəfə sifariş vermişəm. Bu ikinci dəfə sifariş vermişəm. Çox gözəl materialı var. Hələ cibi də var. Baxın, cibi də var. Bunun cibi də var. Bunun da cibi də var. Baxın, bunun da cibi var. Qəşəng materialdır. Bu yumşaq materialdır. Sürükə materialdır. Belə, belə bu bir dənə də bu üst geyim var. Bu da bacımındır. Bu da bacımındır. Və verdiyim, həmişə verdiyim sifarişdir bu saytdan. WhatsApp vasitəsilə sifariş verirəm. 28 maydadır bu. Mən dəmir vağzalının altındadır. Mən təkrar edirəm. Rahatla həm yerində də ödəmə olar, həm də kart vasitəsilə. Belə. Mənim sifarişlərim. Mənim sifarişlərim mən özüm sifariş vermişəm. Amma üçü bacımdır, biri mənimdir kurtka. Belə. Keyfiyyətləri də pis deyil. Məsələn, geymək olar. Bunu 5 manata məncə belə qiymətinə görə havayıdır. Gözəldir. Belə. İçi də belə qəşəng belə şeylədir. Baxın. Gözəl. Belə. Bu da mənim vloqum. Videomu bəyənib və kanalıma abunə olmayı unutmayın. Sağ olun.